Best FM radiosunun rəhbəri Aqil Məmmədov öz Facebook səhifəsində radiolarının baş prodüseri vəzifəsində çalışan İlxan Badovun döyülmüş şəkillərini paylaşıb. Hadisə ilə bağlı Aqil Məmmədovla əlaqə saxladıq və o faktı təsdiqləyərək əməkdaşları İlxan İbadovun atası tərəfindən başı qırxılıb sonra isə döyüldüyünü bildirdi. Məmmədovun bildirdiyinə görə döyülmənin səbəbi isə sən niyə evə az pul gətirirsən olub.